Elxan bəy, deməli biz artıq xəbəri bölüşmüşük. Səhər tezdən, səhər saat 6-dan söhbət gedir. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı bir məlumat yaydı Facebook sosial şəbəkəsində. İzum istiqamətində 1-ci tank ordusu, sonra Qərb hərbi dairəsinin 20-ci əlahiddə ümumqoşun ordusu və Şərq hərbi dairəsinin 68-ci ordu korpusu, eyni zamanda hava desant qoşunlarından olan Rusiya bölmələri hücum əməliyyatı keçirir. Belə bir xəbər yaydı Ukrayna tərəfi. Yenidən biz bir gərginliyin şahidi oluruq. Düzdür, bir neçə müddətdir silahlı toqquşmalar yenə də var idi müəyyən istiqamətlərdə, amma bugün konkret hücumun həyata keçirildiyi ilə bağlı məlumatlar gəldi. Bunu nə ilə və necə izah eləmək olar? Əslində biz artıq müharibənin 63-cü günündəyik. Maksimum Rusiya 4 günlük planlaşdırdığı əməliyyatlarını artıq 63-cü gününü yaşayır. Ruslar biraz tələsirlər. Niyə? 9 maya hazırlıq üçün Rusiyanın o sadaladığınız əməliyyat istiqamətlərində uğur əldə etməsi lazımdır. Xüsusən də bu dediyiniz bölgələri gələcəkdə Rusiyanın təhlükəsizlik zolağını təmin etdiyi üçün bu bölgələr üzərinə, xüsusən də baxın, Xarkov, Luqansk, Donetsk, Donbas, Cənubda Kırım, növbəti mərhələdə çox güman ki, Odessa istiqamətində Rusiya bir təhlükəsizlik zolağını nəzarətə götürməklə özünün gələcəkdəki masaya güclü əli ilə oturmasını təmin etmək istəyir. Bu zolağın da dərinliyi yer-yer 100 kilometrdən 200 kilometrə qədər bir məsafəni əhatə edəcək bir təhlükəsizlik zolağı olur. Sadaladığım bölgələr də bu təhlükəsizlik zolağına daxil edilməsi düşünülür. Ancaq bu 63-cü gündə görünür ki, Rusiyanın əməliyyat planladıkları kimi getmir. Nə üçün? Bu birinci eşalonda olan bölmələri tapşırıqlarını yerinə yetirilməsində vaxt baxımından çox gecikirlər. Çünki 9 mayda artıq Rusiya öz daxili auditoriyası üçün hansı hədəflərin, hansı əməliyyat hədəflərinin ələ keçirilməsi yönündə bir hesabat verməlidir. Ona görə də Rusiyanın bu son günlərdə yenidən qruplaşma keçirdikdən sonra, xüsusən də müharibənin ikinci fazasında aktivləşməsi bununla izah olunmalıdır. Ən azından bir neçə, xüsusən bir iki vilayət mərkəzi ələ keçirilməklə bunlar onun üçün təxmin oluna bilərlər ki, hədəflərimiz bu idi və gələcəkdə bunun üzərindən Ukrayna ilə hansı siyasi dialoqların aparılmasına nail olmaq istəyir. Xüsusən də bunlar Donbasda, Xarkovda, Luqansk və Donetsk vilayətlərinin administrativ sərhədlərini tam nəzarətə götürməklə bunu yekunlaşdırmağı düşünə bilərlər. Bu asandım onlar üçün. Ukraynanın artan gücünə baxanda bu o qədər asan görünməyəcək Rusiya Silahlı Qüvvələrinin əməliyyat planlarının tam onları düşürdüyü kimi həyata keçirmək. Çünki biz bilirik ki, artıq dünəndən Şimali Atlantika Alyansının daxil olan ölkələrin hərbi rəhbərliyi birbaşa Ukraynaya dəstəklərini ortaya qoydular və açıq bəyan etdilər ki, artıq Ukrayna bütün mümkün texniki vasitələrlə, zirehli texnikalarla, artilleriya vasitələrlə, raket sistemlərlə, pilotsuz uçuş aparatlarla təmin edəcək. Dolayısıyla dünənki gündən sonra önümüzdəki günlərdə biz sahədə Ukraynanın artan gücünü müşahidə edəcək. Artan güc nə deməkdir? Təbii ki, Ukrayna silahlı qüvvələri Rusiya silahlı qüvvələrinə daha da artıq müqavimət göstərəcəklər. Amma Ukraynanın bir zəif müdafiə qabiliyyətinin zəif bir hissəsi var. Hava hücumundan, hava hücumu vasitələrinə qarşı həssasdır. Xüsusən də havadan yendirilən, belə deyə, hava hücum vasitələrlə döyüş təyyarələrinə yendirilən raket zərbələrinə qarşı, operativ taktiki raketlərin istifadəsinə qarşı müdafiəsi həssasdır, çünki bunların qarşısını ala bilmir. Rusiya da bunun fərqindədir. Ukrayna bunların qarşısını ala bilmədiyi üçün əslində Ukraynanı da biraz öncə təslimçiliyə təşviq etmək üçün operativ taktiki raketlərin istifadəsini daha da intensivləşdirib. Bu, belə deyək, yaxın vadədə taktiki uğur sayıla bilsə də onlar üçün
Amma əsgərin ayağı, Rus əsgərinin ayağı dəymədiyi şəhərlər, vilayətlər onların nəzarəti altına keçmiş sayılmaz. Ona görə də Ukraynada buna belə deyir, Rusiyanın raket artilleriya hücumlarına qarşı sahədə birbaşa tabur taktiki qrupları səviyyəsində adekvat cavab verə bilir. Yəni Ruslar o qədər də quru qoşunlar olaraq sahədə irəliləyə bilmirlər. Ona görə də məcburdurlar raket sistemlərini, artilleriya sistemlərindən böyük şəhərləri dağıntılara məruz qoymaqla Ukrayna hərbi siyasi hakimiyyətini biraz öncə təslimçiliyə sövq etməkdən ibarətdir. Bu Rusiyanın planlarının praktiki hissəsi həyata, sahədə həyata keçirilməsi o qədər real görsənmədi, amma Ukrayna şəhərləri dağıntılara məruz qalır, Ukraynanın mülki əhalisi raket zərbələrindən həssasiyyətini qoruya bilmirlər. Ona görə də növbəti mərhələdə hətta Rusiyanın dünənki bu Xarici İşlər Nazirinin artıq çıxışında taktiki nüvə silahının işlədilməsinə dair bəyanatların səslənməsi artıq Rusiyanın Ukrayna üzərinə yeni mərhələdə planlarının dəyişdiyindən xəbər verir. Nədən? Raket artilleriya zərbələrinin həcmini və təsirini artırmaqla biraz öncə Ukraynanı masaya dəvət etməyə çalışacaqlar. Amma önümüzdəki günlərdə bu onlar üçün nə qədər real görsənə biləcəyi Ukraynanın mövqeyindən asılı olacaq. Çünki Ukraynada çox ciddi artıq Amerika Birləşmiş Ştatlarından, İngiltərədən, Polşadan çox ciddi silah, sursat və zirehli texnika tədarükü sahəyə daxil olmağa başladı. Ona görə də Rusiyanın istəyi ilə Ukraynanın bu yöndə istəkləri sahədə balanslaşmış görsənir. Ona görə də müharibə biraz sürünən fazaya keçəcək. Yəni Rusiyanın uğurları taktiki sahədə çox qısa məsafəli olsa da Ukrayna digər istiqamətlərdə əks hərəkətlər keçirərək bəzi bölgələrin nəzarət altına ala biləcək. Bu faktiki müharibənin gedişini, əməliyyatlar teatrını önümüzdəki belə 9 maya qədər əsas belə deyək, döyüş əməliyyatlarının aparılacağının intensivliyini biz gözləməliyik.